bugün bizim öz müxalifətimiz də faktiki eyni siyasəti yürütməkdədir. Siz o kanallardan istifadə edirsiniz zindanda olan bir vicdan məhbusuna qarşı kampaniya aparmaqdan ötürü. Məsələn, mən bilirəm ki, Turan kanalı beynəlxalq bir təşkilatın köməyi ilə yaradılmış, hər halda müəyyən müddət indi də olmasa, mən bunu bilirəm ki, o dəstəyinə malik olub. Və bu dəstəyi verənlər, beynəlxalq təşkilat ona görə verib ki, siz dissident səslərin ictimaiyyətə çatdırılmasına kömək edəcəksiniz. Siz rəqiblərin, siz tənqidçilərin, hökumətin tənqidçilərin səsinin çatdırılmasına kömək edəcəksiniz. Amma bugün bu kanal öz ünvanına görə istifadə olunmur. Bugün bu kanal əslində bir rəqib partiyaya qarşı, zindanda olan bir vicdan məhbusuna qarşı təqib kampaniyası üçün istifadə olunur.